Salam. Dahilərin divanında görüşürük. Hər bir dövrü, hər bir tarixi hadisəni xatırlayanda, onu varaqlayanda istər istəməz şəxsiyyətlərlə görüşürük. Onlar isə müxtəlif olur. Bəziləri sənətinin, bacarığının gücünə öz imzasını möhür edib əsrlərə saxlayır. Bəziləri onlarla, yüzlərlə, minlərlə, milyonlarla adamı öz arxasınca aparır. Azərbaycanlıların əksəriyyəti bizə baxan, bizim verilişimizə, verilişimizin anonsuna baxan tamaşaçıların əksəriyyəti ən daha azərbaycanlılardan biri kimi Şah İsmail Xətaini seçib. Və bugünkü verilişimiz bu böyük dahi Azərbaycan şairi, Azərbaycan ictimai xadimi, dövlət xadiminə həsr olunur. Böyük dövlət xadimi Şah İsmail Xətai 1486-cı ildə Səfəvi sülaləsinin davamçısı Ərdəbilli Şeyx Heydərin ailəsində anadan olmuşdu. Atasının tərəfdarlarından dəstək alan 14 yaşlı İsmail 1501-ci ildə Təbrizdə özünü şah elan edir. Şah İsmail Azərbaycanı birləşdirir, türk dilini dövlət dili elan edir. Ağqoyunlu dövlətinin sərhədlərini bərpa etməkdən savayı bütün İranı və Ərəb İraqını fəth edir. Şah İsmailin Osmanlı Sultan Səlimlə toqquşması müxtəlif şəkildə yozulur. Sultan Səlim tabeliyində olan Kiçik Asiyanın şərq vilayətlərində yaşayan 40 mindən çox şiəni uşaq və ya qoca olmasına baxmayaraq yalnız məzhəbinə görə qılıncdan keçirmişdi. Avropa ölkələri ilə danışıqlar hər iki tərəfdən aparılırdı. Sultan Səlimin ordusu daha böyük, güclü və yeni silah-sursata malik idi. 1514-cü ilin yayında baş verən Çaldıran döyüşü çoxları tərəfindən Şah İsmailin tam məğlubiyyəti və az qala bioqrafiyasının sonu kimi qələmə verilir. Amma bu döyüşdə Osmanlı ordusu da xeyli itkilərə məruz qaldı. Şah İsmailin Xətai təxəllüsü ilə türk dilində yazdığı Nəsiyyətnamə və Dəhnamə poemaları Azərbaycan ədəbiyyatının klassik nümunələri sayılır. Bu ad ətrafında 5 əsrdən bəridir ki, bir çox suallar mübahisəlidir. Torpaqların birləşməsi, Azərbaycan yaxud Şiə dövləti, Şiəlik məzhəbi dövlətçilik yolunda vasitə idi yoxsa məqsəd? Çaldıran döyüşü, qələbəmiz və ya məğlubiyyətimiz? Şah İsmailin həyatı və qəhrəmanlığı əfsanələr və gerçəklik arasında. Müzakirə başlamazdan əvvəl burada bugünkü iştirakçılarımızı sizə təqdim edeyim. Oktay Əfəndiyev, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü. Əbdülmahmud Bəyov, kino rejissor və kino aktyor, tanınmış sənətkar. Görkəmli sənətkarımız Flora Kərimova, Azərbaycan xalq artisti. Cümşüd Nuriyev, siyasi elmlər doktoru, professor. Fəxrəddin Məmmədov, tarix elmləri doktoru, professor. Əli Hacı, Hüquqi, İqtisadi və Sosial Araşdırmalar Mərkəzinin rəhbəri. Oktay müəllim, mən istəyərdim ki, o bizim süjetdə yaranmış birinci suala siz öz münasibətinizi bildirəsiniz. Mən əvvəl deyim ki, biraz təəccübləndim, biraz da xoş əhval oldum ki, böyük dahimiz Şah İsmaili yada düşüb. Bu məni doğrudan bilmirəm nə cür olub bu, amma çox unudulmuşdu. Baxmır, o heykəl qoyulandan sonra cəmaat arasında Şah İsmail Xətai kimi tanınır. Şah İsmail, o Xətai bilən bilmir ki, o Şah İsmaildir, eyni şəxsiyyətdir. Mən əmin oldum ki, Şah İsmaili xalqımız pis tanıyır, tanımır ya da çox ona şübhə ilə yanaşır. Siz dediniz ki, Şah İsmail haqqında mənim məsələ ürəyim doludur, bilmirəm nədən danışım. Onun üçün icazə verin, elə o giriş söz bilgi gəlmə deyim. Yəni, Şah İsmaili mən Şah İsmaildə kimi görürəm? Bütün ömrümü mən Şah İsmaili və Səfəvilər Dövlətinin tarixini həsr eləmişim. Bu sayədə yazılarım var, bilən bilir, bilməyən bilmir. Şah İsmaili mən hesab eləyirəm ki, bizim tariximizdə Azərbaycan Azəri Türkü kimi, onu mən xüsusi vurğulayıram. Buyurun. Bir şəxsiyyət var ki, o da Şah İsmaildir ki, bütün deməli Azərbaycan xalqımızın
bütün o hususiyetlerini, yani birinci devletçilik, kahramanlık, medeniyet sahesini mi, bir medeni hadim kimi, şair kimi, bütün bu hususiyetleri öz şahsiyetinde tecessüm ettirir. Onun için bizim halkımızın bence birinci Şah İsmail, Hatayi demirəm, Şah İsmail, Səfəvi bu elə belə gəlməyib. Bu nəslin 300-400 il tarixi var. O başqa məsələ. Yəni bu şəxsiyyət Azərbaycan tarixində elə təsadüf şəxsiyyət deyil, onu demək istəyirəm. Eyni zamanda dahid. Və bizim deyəndə ki, Şah İsmail gəlir. Şah İsmail yəni Azərbaycan Türkiyə. Azərbaycan Türkiyə yəni Şah İsmail. Bizi Şah İsmail ilə tanımalıdırlar. Çünki Şah İsmailə... Amma mən istəyərdim ki, müzakirəmizə başlayaq. Çox gözəl giriş. Çox sağ olun, Abdəm Məlim. Çox sağ olun, mənim çox xoşuma gəldi bu giriş. Əbdül Məlim, dahi sözünə əvvəlcə münasibəti vardı. Onu bildirin, ondan sonra keçək sualımıza. Həzrət Peyğəmbərimiz sallallahu əleyhi və səlam buyurur ki, hər kəsə gördüyü işə, xidmətə görə qiymət vermək lazımdır. İndi bugün açıb başların hamı dahi sözün hamı ünvanını işlədir. Dahiliyin kökündə konkret tarixi fakt, əməl durmalıdır. Xidmət durmalıdır. Və o gördüyü işlərə, xidmətə istinadən də ona o möhür vurulmalıdır. Bir hörmətli Oktay müəllim çox gözəl dedi. Şah İsmail Xətai əslində Azərbaycan türkçəsi üçün yox, cəmi türk dünyası üçün və bu günləri ən modern dünya dövlətləri üçün böyük bir məktəbdir, örnəkdir. Çünki bu adam ilk dəfə bütün dövlətçilik atributlarına cavab verən rəsmi və hüquqi siyasi dövlət qurdu. Və ondan sonra indi bugün Avropada mənəm deyən bərk gedən dövlətlər təzə heç bir şey icad eləmədilər. Ona qədər böyük imperiyalar vardı, imperatorlar vardı. Bunlar gəlirdi, gedirdi, amma stabil dövləti, dövlətçilik ənənəsini yaradan böyük Şah İsmail Xətai idi. Bunun bir xidməti. İkinci Şah İsmail Xətai dövlətçilik atributu deyəndə burada o müəyyən siyasi terminologiyalar var ki, burada söhbət konkret olaraq ana dilli dövlətimizdən gedir. Mən istəyirəm o dövlətin adını ana dilli dövlət, yəni bu dövlətin adı ola bilməz. O dövlətin adı nə idi? Azərbaycan Səfəviləri dövləti idi. 1501-ci ildə Təbriz şəhərində böyük Şah İsmail Xətai 13 yaşında bu dövləti elan eləyəndə orada 17 o vaxt üçün böyük inkişaf eləmiş Avropa dövlətləri qonaq sifətində iştirak edirdilər. O cümlədən də Rusiyada iştirak edirdilər. Və orada bu 13 yaşında uşaq rəsmi elan elədi ki, qardaşlar, biz Azərbaycan dövləti yaradmırıq. Biz qədim Azərbaycan dövlətçiliyin bərpa eləyirik. Amma Əbdül Məmin, razılaşın ki, dövlətin ən birinci atributu onun ideologiyasıdır. Onu müəyyənləşdirən, onu şərtləndirən ideologiyasıdır. Həmin o dövlətin ideologiyası nə idi? Burada demək, siz söhbətinizdə ona yüngül toxundunuz. Yüngül bilavasitə biz ona toxunmaq istəyirik. Bilirsiniz, yəni burada indi siyasi tarixçilər də var, politolog da var, yəni ki, onlar deyəcəklər. Əslində, bugün Azərbaycan xalqında Şah İsmail Xətaiyə bir mənalı şəkildə münasibət ikilidir. Burada obyektiv-subyektiv səbəblər var. Bunun subyektiv səbəbi odur ki, kimlərsə bunu şiyyə təriqətinə rəvac verməyə ittiham edirlər. Hansısa xırda xanlıqları güya işğal eləyib, nə bilim, onları qılıncdan keçirməkdə ittiham edirlər və s. və s. Bir mənalı şəkildə bu həqiqət, tarixi fakt bundan ibarətdir ki, Azərbaycan, müstəqil Azərbaycan Səfəvilər dövlətini rəsmi elan elədi və sözsüz ki, o şiyyə təriqəti də buna bir ideologiya kimi, siyasi gediş kimi lazım idi o dövrün, o mərhələ üçün. Yalnız geniş kimi. Bəli, siyasi olaraq. Cümşüməm, siz bu fikirlə razısınız? Mən fikirlə niyə razıyam? Oktay mənim çox gözəl bilir. Çünki bunun ulu babası Şeyx Safiyyəddin əvvəlcə təriqəti yaradanda sünnilərdən ibarət olub. Türk Azərbaycanı tayfalar yığılıb orada və onlar sırf sünni təriqəti olub. Amma tədricən o ideologiya niyə şeyəliyə keçiblər? Çünki o vaxtda Həzrət Əlinin ardıcılların artması ilə bağlı və Türkiyənin Səfəvi dövləti üçün daha doğrusu
hususu o vaxtki Azərbaycan dövləti üçün kifayət qədər təhlükəli mövqeyə keçdiyinə görə tədricən istiqaməti sufiliyə meyil olunub və şiə məzhəbinə. Amma Xətayi özü də qeyd edir ki, əlif üstündə dalam, mən abdalam. Məhz Səfəvilər dövlətinin qurmaq üçün, daha doğrusu Azərbaycan dövlətini qurmaq üçün şiə məzhəbindən istifadə sırf ideoloji və siyasi bir gedişdir. Başqa bir şey deyildi. Yəni bu ideoloji, bu gediş ola bilməz. İdeoloji başqa, gediş başqa. Yox, əvvəlcə onu ideolojiyə çevirdilər, daha doğrusu, və ondan istifadə elədilər. Yəni bu tarixi faktdır, bunu danmaq mümkün deyil. Amma eyni zamanda Xətayi özü bütün hallarda nə qədər dinə bağlı adam olsa da, çünki bunların kökü, yoxda mənim çox gözəl verir, İmam Musa Kazıma gedib çıxır və Şeyx Heydər məhz Qızılbaşları o vaxt elan eləmişdi ki, yuxuda buna vəh gəlmişdi. Yəni ondan sonra bu məsələlər görür. Əslində Qızılbaşlar onların taktığı çalmaya görədir. İdeoloji yox idi orada. Heç bir ideoloji olmayıb. İdeologiyalar bunların İslam ideologiyası olub. Amma Azərbaycan dövlətini qurmaq üçün belə bir ideologiyanı seçiblər. Yəni indiki dövrlə müqayisə götürsü, yəni şiəli indiki şərait üçün uyğun gəlmirdi. Amma o vaxtı dövləti qurmaq üçün başqa yol da yox idi. Amma mən hiss edirəm ki, Florxan başqa fikirdədir. Onun özünün güzəl işləri var. Axına doğru, axına əleyhinə qarşı çıxam. Ancaq o dediyiniz gediş bugün bizim faciəmizə döndü. Yəni o ideologiya olsaydı, gediş kimi qalsaydı, bugün sünnilərlə şiələr ancaq təriqətə görə bir-birlərini qırmazdılar. Və bu artıq siyasətə keçdi. Şülə olsun ki, Azərbaycanda belə bir problem yox. Yox, mən Azərbaycanı demirəm. Mən ümumiyyətlə də şəriəti deyirəm, İslam dünyasını deyirəm. Şah İsmail Xətayi şiə dövləti yaratmışdı, ya Azərbaycanı birləşdirmişdi. Ümumiyyətlə, dövlətçilik tarixində məzhəblə bağlı heç bir dövlət məlum deyil. Amma mən tarixi kitablardan oxumuşam ki, məhz Çaldıran döyüşü məzhəb müharibəsi idi. Amma hansı bir məzhəblə bağlı dövlətçilik tarixində belə bir dövlət məlum deyil. İndi Oktay müəllim buyursun, fikrini buyur. Çox bəsit belə bağışla. Mən çox üzr istəyirəm. Belə söhbət ki, biz bir dahi seçməliyik. Seçmişdik də Lenin, Stalin. Nə oldu? Biz bütün tariximizin 200 ildən çox tariximiz dövlət qurur səbəblər demir Şah İsmail 230 il. Sovet dövləti imperiya deyək. Neçə il? 70 il. Böyük ideologiya vardı da. Var idi. Necə oldu? Sovet ideologiya uğradı. Olar mı? Onu yox. O dövləti çox gözəl dedirsiniz. O dövləti bir gediş idi. Dövləti yaratmaq üçün. Dövləti o şəraitdə sünni dövlətlərin arasında dövlət yaratmaq gərək yeni bir ideologiya meydana çıxıydı. O yeni bir ideologiya da xalqın o sufizmdən gəlirdi. Din üstündə qurulmalı idi. Bəli. Dinin üstündə qurulmalı idi. Yox, din yox. İdeologiya birləşdirir. Xalqları birləşdirir. Buyurun, buyurun. İdeologiya. Mən istəyirdim siz öz fikrinizi bildirəsiniz. Mən öz fikrimi. Kadetsadan sonra danışarım. Yəni Şah İsmailin yaratdığı dövləti bilavasitə təriqətlə bağlama düzgün deyil. Bu bir. İkincisi, Səfəvilər təriqət idi ayrıca Səfəviyyə. Orta əsrlər dövründə, kim ki dövlət yaratmaq istəyirsə, kimsə lider olmaq istəyirsə, kimsə sərkərdə olmaq istəyirsə, qabağa getmək istəyirsə, o mütləq bir ideologiya əsaslanmalı idi. Belə bir ideologiya da dini ideologiya olmalı idi. Xalqı dindən başqa bir bayraq altında yığmaq, onu öz ardınca aparmaq çətin məsələ idi. Məhz Şah İsmail də sünni, demək, o məzhəbinin yayıldığı bir məqamda sözsüz ki o şiəliyə hakim olduğu bir məqamda yeni bir dövlət yaratdı. Amma Şah İsmail şiə dövləti yaradıb. Bu düzgün məsələ deyil. Şah İsmail necə yaratdı ordunu? Süvariləri necə təbliğ eləyirdi? Necə tərbiyə eləyirdi? O əraziləri almaqdan ötəri, dövləti birləşdirməkdən ötəri. Azərbaycan da indi parçalanıb da. Azərbaycanın ərazisi işğal olunub. Azərbaycan dövlətçilik tarixində məhz Şah İsmailin vaxtında Azərbaycan dövlət kimi formalaşıb. Əvvəlcə 2.8 milyon kvadrat kilometr, sonra isə 3.5 milyon kvadrat kilometr. İki qitədə Əfqanistandan tutmuş Bağdada
qədər bütün hamısını birləşdirib. Bunu bir Şah İsmail bacarıb və biz onu nümunə kimi qəbul eləməliyik. Ona görə məhz, bu ona verilişə görə, bəli, ona görə yəni bunun sizin bu layihə çox müsbət bir şeydir. Yani, amma başqa fikirlər də ola bilər. Təbii, təbii. Deməli o Cümşid müəllimin qeyd elədiyi kimi o təriqət Şah İsmaildən gəlmirdi. Deməli Şeyx Səfi İsaqdan, Ərdəbilidən 1290-cı ilin ortalarında həmin təriqət yarandı. O da sünniliyə xidmət eləyirdi. Yavuza gəlirsə Təbrizdən Ərdəbilə gələn vaxtı Şeyx Heydərin Şah İsmaildən böyük oğlu Sultan Əli bəy Şah İsmailə bir şey vəsiyyət elədi. Babamızdan gələn təriqəti, vətəni və dili qorumaq. Şah İsmail ona da xidmət elədi. Sadəcə olaraq Şiəli Cənub bölgəsindən çıxdığına görə deyək ki, sünnilər şimal zonası, müəyyən hissələr sünnət təriqətinə xidmət elədiyinə görə Şah İsmail o xanlıqları özünə tabe eləmək üçün həmin tayfaları başına yığdı, vasitə kimi istifadə elədi. Bundan artıq Şah İsmail heç nə eləyə bilmədi. Aydındır. Ümumiyyətlə dövlətdə ideologiya vasitə kimi istifadə olunmur. Mehdiyevin deyəsən sözü var. Mehdi Məmmədovun. Şiəlik məsələsi haqqında danışanda indi Oqtay müəllim burada oturub, mən özümə onu o qədər də cəsarət verəmərəm söz deməyə. Amma mən biz də az çox bu Səfəvilər dövründə bunun hakimiyyətə gəlməsi dövrün bir nəzərdən keçirsək baxarıq ki, o dövrdə Şiəlik əsasən narazı qüvvələrin, aşağı deyək ki, o özünə qədər ki, o dövlətlərdə narazı təbəqələrin arasında çox dəbdə olan bir ideologiya idi. Ona görə Şah İsmail də bundan məharətlə istifadə edib, o narazı qüvvələri bir mərkəzdə birləşdirdi özünə dayaq nöqtəsi kimi. Mən elə başa düşürəm bunu. Orta əsrlərdə bir ideologiya vardı, o da din. Qutardı, başqa ideologiya yoxdur. Bu fikir düzdür da. Bu fikir Engels deyib mənə, o başqalarında da var. Bu ümumiləşdirilmiş şeydir. Yəni ideologiya dində ola bilərdi. O vaxtı da çox düzgün dedi, sufizm və şiəlik aşağı təbəqələrin, yoxsul təbəqələrin ideologiyasıydı. Şah İsmail Xətai konkret olaraq hakimiyyətə gələndən sonra əsla o şeylərin heç birində rəvac vermədi. Bir trampilin kimi, bir vasitə kimi o deyildi, onun istifadə olundu, o nə məsələ bitdi. Üzr istəyirəm, İndi Şah İsmailin yanında o vaxtı dövlətin dirəkləri deyirdilər. Bütün qəbilələri yığmışlar. Orada Şamlılar, Ustuclu, Qarayamanlı və bu qəbilələrin əksəriyyəti sünni təriqəti idi, sünni tayfaları idi. Ölmə gedirdilər. Və onlar ölmə niyə gedirdilər? Ancaq pirim mənim, mürşidim mənim, canım sənə qurban ideologiyası ilə. Və Azərbaycan indi Şah İsmaili bir sərkərdə kimi biz qəbul eləməli, bir dövlət xadimi kimi. Görün, qərblilər onun haqqında nə deyir? Bekon, məşhur ingilis siyasətçisidir. Bekon onu şərqin ən duha adamlarından biri kimi qəbul eləyir. Minorski, hansı ki, bunların İslama həddən artıq böyük nifrəti var. Eyni zamanda götürək Mark sözü deyir ki 16 yaşına qədər 16 əyaləti fəth edib. Yəni İngilisin özü əgər bu olubsa o deyəcəkdi. Yəni yox, olub ayrı şeydir. Amma indi baxın Uzun Həsənin dövründə Təbrizdə 15-ə qədər ölkənin səfirlikləri var idi. Bəli. Və o vaxtı indi Sara Xatuna da bu şeylər həsr olunmalıdır. Çünki Azərbaycan ilk diplomat qadını kimi. Və bu nəsildən gələn dövlətçilik bilavasitə Şah İsmailin qanında olub. Həm ata tərəfdən, həm ana tərəfdən. Və ikisinin birləşməsi istər Ağqoyunlu dövlətinin iflasını uğradıb dövlət yaratmaq, istər Şirvanı işğal eləmək və digərləri bütün bunların hamısında o bir dövlət başçısı və bir sərkərdə kimi çıxış eləyib. Şirvan işğal sözünü dediniz burada. Yox, indi bir dəqiqə. İkinci sualımız bundan gəlir. Əgər Fatih idi, bu bizim torpaqları fəth eləyirdi. Yox, bir dəqiqə üzr istəyirəm. O bir şey var da, indi ondan başqa Şah İsmail Azərbaycan dövlətçiliyi tarixinə ilk dəfə inzibati ərazi bölgüsünü gətirib. O vaxtı bütün dövlətlər 3 sistem üzərində qurulurdu. Müdafiə sistemi, vergi sistemi və iqtisadi sistem. Bu sistemləri birinci dəfə, hətta Uzun Həsən özü bunun ikisini tətbiq eləyə bilmişdi. Qanunnamə ilə vergi sistemini tətbiq eləmişdi və müdafiə sistemini yaxşı qura bilməmişdi. Çünki amma eyni zamanda Şah İsmail bunun hər üçünü bacardı və elə bir dövlət yaratdı ki,
böyük bir Osmanlı imperiyasının, üç qitədə olan bir Osmanlı imperiyasına qarşı növbəti üç qitədə olan bir imperiya yarandı. Səfəvilər imperiyası. Biz onun dini tərəfini ataq bir tərəfə. Burada sırf türkçülük və Azərbaycan məsələsi gündəmə gəlməlidir. Buyurun, Furxan. Bilirsiniz, mən müasir bir insan kimi, yəni bugünün insanı kimi, ağlı olub olmayıb da ağlı tərəzəyə qoymuram. İnsanı kimi, yəni düşünürəm ki, hər addım onun nəticəsi ilə ölçülür. Və siyasi xadim bir addımı qoyanda ancaq bugünkü problemi, bugünkü onun hədəfini düşünməməlidir. Və ondan gələn nəsillərin də durumunu, bu hədəfdən çıxan, varis qoyan durumunu düşünməlidir. Ona görə mənim, əgər biz keçmişi təhlil eləyiriksə, Şah İsmayılı təhlil eləyiriksə, öz dövründə o ayrı məsələ. Və bu yanlış bir yoldur. Çünki o dövrün bura izi gəlir. Cığırı yox. Cığırı yox. O yolu gəlir. Və o yolun nəticəsi bugünkü bizim hansısa yaşadığımız devir, hansısa yaşadığımız faciədir. Biz çox adamları qəhrəman elan eləyə bilərik. Ancaq elə bir anlar var ki, həmin o Şah İsmayıl Xətayının həyatında o insana utanc gətirən bir anlardır. Və qəhrəmanlığı bütün belə üstündən xət çəkən bir anlardır. Olar xanım, aydındır. Ən böyük faciəmiz odur ki. Bircə dəqiqə. Tarix çox ziddiyyətli də. Siz tarixi bir ancaq bir işıqda baxmaq istəyirsiniz. O türklər ki, o türki qəhrəmanlıq işığında baxırsınız. Mənə ixtiyar verirsiniz. Mən əlbəttə qəhrəmanlıq. Bəli, biz tariximizdə qəhrəmanlıq nümunələri aktarmalıyıq. Bizim tariximizi o qədər bağışlayırız. Heç eləyiblər. Özümüz də təqsirkarıq. Burada bəs nə cür olub? Nə cür olub bu dövlət yaranıb? Bu xalq yaradıb da bu dövləti. Nərimanovlarla, o birisilərlə, müxtəlif adamlarla, müxtəlif şəxsiyyətlərlə. Burada xainlər də olur. Bəs xalqa alçaq. Yox, indi bağışlayırız da, Nərimanov da ciddiyyətlidir. Mən mütəxəssis deyiləm. Biz bu gün Nərimanovdan danışmırıq. Sovet dövründə götürək, eyni zamanda qulluq eləyəsən sovetlərə, həm də öz xalqına. Mümkündürmü? Mümkündürmü? Soruşuram. Biz Azərbaycanlılar deyəndə biz. Yəni, kimi nəzərdə tuturuq? Məni ilə Şah İsmayıl nə isə bağlamalıdır. Mən özümlə onun arasında nə isə bir əlaqə görməliyəm. Əgər tamamilə kəsiriksə, biz ona ancaq əqli tərəfdən baxırıq ki, bəli, bu 16-cı əsr idi, onun bizimlə heç bir əlaqəsi yoxdur. Onda biz ona necə deyə bilərik? Biz. Çünki bu millət savadsız, ona sovet ideologiyasını təhsilini təqdim savaddan getməli. Gəlin savadını qoyub savadsızdan azı tutmaya. Şah İsmayılın şəxsiyyəti onun yaradıcılığındadır, əməllərindədir, qardaşım. Bu bolşevik ideologiyası gəlib bizim tariximizi bugünə qoyub. Biz onun əməllərinin bu günləri bizim onun əməlləri bizim yolla əlaqəsi var ya yox. Mənalı şəkildə müqəddəs Azərbaycan dövləti qururdu. Mırdal adamlar həmişə onun onlara dəhmirdə. 16-cı dövlət yaradı. Bəli, nə eləyir ki? Azərbaycanlı birləşdirib. Mədəniyyətə baxmayaraq şiəlik deyirik, zat müxtəlif şiəlik, yenə də şiəlik şirdirik, şirdiblər onu, heç eləmək. Harada yazılıb ki, şaşmaq hətə şindidir. Avropalılar şirdir. Biz indi sübut eləməyə çalışırıq və bu sübut deyirəm ki, qəbul olunmaqdadır. Görünür, hiss olunur da, türk tarixçilərini özü də qəbul edirlər artıq ki, bu Azəri türklərinin dövlətidir. Sultan Yaqub hakimiyyətə gəlir, bunun hansı fars olub? İkincisi, Avropada belə bir fikir formalaşıb ki, Şirvan işğal olandan sonra, bunu Avropan siyasətçiləri qeyd edir ki, yeni bir Əmir Teymur formalaşır, Şah İsmayılın tipində. Çünki bunlar Atilladan qorxmuşlar və türklərdən qorxurdular. Növbəti bir türkü formalaşdırmaq üçün məhz ona damğa vurmalıydılar ki, bu fars və yaxud da Farsa yaxındır, eyni zamanda Şiədir. Və Sünninin üzə qoydular. Və Sultan ona kimi hücuma keçib? Çaldıran döyüşün Şah İsmail eləməyib ki, türkçülər məhz Azərbaycan dövlətini çöktürüblər. Və bütün taxtacı da daşıb aparıb, Topqapıda həmin o vaxtı Şah İsmailın qılıncla kəsdiyi top da oradadır, onun tacı da oradadır, bütün paltarı da oradadır. Arvadı da orada. İki arvadın ikisi də, bəli, arvadlarımız bizim vuruşub, bizim xanımlar vuruşub və ondan sonra Sultan Yaqub başa düşüb ki, həqiqətən bu xalq çox qoçaq bir xalqdır. Və həmin müqavilədən sonra məhz Qərbi Anadolu gedəndən sonra 100 illər yenə də türklər qorxublar. Osmanlılar daha doğrusu.
biz onları Türk kimi kabul edemişiz. Ve muasir Türkiye'nin tarihinde, yok Türk tarihçileri biz bu devlet... Biz Osmanlı Türk'ünü Türk saymırız. Yok, şimdi Türk sayırız. Söhbet Anadolu. Söhbet, Osmanlı İmperiyası'ndan söhbet gelirse Osmanlı İmperiyası, ha kardeş, İmperiya biz öz devletimizin bir Azeri Türk'ü kimi evvelce özümüzün evin içi sonra onları qeyd eləyək. Tarixen bizim en büyük bədbaxtçılığımız olub ki, bizim tarixçilerden... Osmanlı İmperiyası indiki Türkiye'nin temeli deyil. Öz tərbiyyəmizin girovuna çevrilmiş. Yaxşı, bu kişinin iki arvadının sərkərdəsi var, vayskası var. İki arvadının orada nə ölümü var, niyə ora aparır ki? İki arvadını da bağışlayın, Türklərə peşkəş verir qaydı. Taxtı ilə, tacı ilə. Birinin arvadı edir. Buyurun, buyurun. Biri var ki biz özümüz yazaq tarixi. Təşkə Şah İsmail, gəlin tarixinə danışaqda. Təşkə Şah İsmail, Şeyhbaniyə tərəf, Şeyhbaniyə tərəf. Deməli, 1501-ci ildən 10-cu ilə qədər təhqiraməmiz məktublar yazdır. Şah İsmaili tənqid elədi. Söyüşlər söydürdü məktublar vasitəsilə. Sadəcə 1510-cu ildə onun cavabını verdi. Bəyazüdün özü yenə də həmin formada, məktublar formasında, təhqir formasında Şah İsmaili 11 il təhqir elədi. Amma Şah İsmaili dostluq yaratdı. Sultan Səlimin özün tarixi araşdırmaya baxaq, görə mənşəcə türkdür, yoxsa kimdir? Əslinə baxmaq lazımdır. Və Şah İsmailin 300 illik bir tarixi, 5 yarım əsrdən çox bir nəsil, indinin özündə də Ərdəbilin ətrafında onun nəsillərinin Şeyx Səvidən də qabaq. Qəbrəstanlıq var onların adı ilə bağlıdır. Türkdür, bizi deyin, buyurun. Türkdür. Yəni Sultan Səlimin özünü nə araşdırma aparaq o Çaldıran müharibəsinə gələndə? Şah İsmailin özünə görə hansı türkə daha yaxındır? Yox. Eşitdiyimə görə da bir şey deyim ki, bir şey deyim. Onun yəni qohumluq əlaqəsi var idi öz xanımları ilə və Şah İsmaili heç vaxt çox istədiyindən döyüşü o tək buraxmırdı. Çaldıran döyüşəndə də Lələ Hüseynin bir dənə sözünü deyim. Şah İsmailin yanına yaxınlaşır ki, Şahım niyə fikirlisən? Pəncərədən baxır. Deyirsən bilmirsən sabah qılınclarımız öz başımızı kəsəcək. Və digər Türk Osmanlı ordusuna qarşı, Osmanlı ordusuna qarşı Şah İsmail dedi, mən bilirəm Lələ Hüseyin gedib bu müharibədə məğlub olacam, amma bir şey var. Bir şey var. Mən imanımı və təriqətimi, dilimi atmayacam, onu bilirəm. Şah İsmail orada qadın da itirə bilərdi. Taxtacını da, qılıncını da apara bilərdilər, amma bir şey var. Şah İsmail, Şah İsmail üzr istəyirəm. 232 il hakimiyyəti gəldi və təriqəti, nə dövləti, nə dili itirmədi. Siz qeyd elədiniz ki, mən Türkiyədə olanda mənə utanc gətirən müəyyən məqamlar qoydular mənim qarşı. Bu, heç də sizə utanc gətirməməli idi. Ona görə ki, Sultan Səlim Şah İsmailin üstünə hərəkət eləmişdi. Şah İsmail onun üzərinə yox. Bu tarixi faktdır. İkincisi, 200 minlik qoşunla Sultan Səlim gəlmişdi Şah İsmailin üstünə. 70 min cəmi qoşunu var idi Şah İsmailin. Bu iki. Elə düşməsiylə Şah İsmailin şəxsiyyətinə şey qoyar. Daha bir, siz onda deyəydiniz ki, onda deyəydiniz ki, o utanc gətirən məqamda Şah İsmail atasının saqqalını hələ yoldurmamışdı. Sultan Səlim yoldurmuşdu atasının saqqalın. Qardaşlarını öldürtdürmüşdü. Şah İsmail öz qılıncı ilə hakimiyyətə gəlmişdi. Gərək bunu siz onlara cavab verəydiniz. Üçüncü, müharibə meydanıdır. Müharibə meydanında tarix boyu bizim qadınlarımız da vuruşub. Bəli, Çaldıran döyüşündə bizim qadınlarımız vuruşub. Müharibədə qadın da əsir düşə bilər, kişi də əsir düşə bilər. Hələ o sual altındadır ki, Şah İsmail kimi kişinin qadını əsir düşüb. Hələ onu hələ heç bir elm sübut eləyə bilmir. Çox gözəl çıxışdı, çox gözəl çıxışdı. Mənə elə gəlir ki, siz tamamladınız, çox gözəl çıxışdı. Buyurun, Oxtay müəllim. Burada mən istəmirəm bu diskussiyayı. Buyurun, buyurun, buyurun. Bir dənə şey deyim ki, nə üçün Şah İsmailin o qadını bir dənə əsir düşdü? Böyle kimdir ki qadın? Yox, iki, biri. Nə cür? Bu nə cür olur? Bu da böyük hörmət. Çünki Şah İsmail və Qızılbaşlar müharibəyə, ümumiyyətlə yarım köçəri həyat keçirdilər. Yarım köçəri qışda. Şəhərdə, yayda, yaylaqda. Yəni bu yarım köçəri həyat tərzidir. Bu köçəri həyatda belədir yarım köçəri. Qadınlar, zatlar hamısı orada. Ərləri vırışır, qadınları da burada cəbhənin arxasında. Bu həyat tərzidir. Bunu öyrənməmişik biz. Biz elə deyirik ki, hə, amma Sultan Səlim qalağın içində gizləndi. Qala, daldan, qabaqdan. Oxuyun da nə cür?
Qalanın utanç Sultan Şah İsmail qılıncla qəbahəti. Hansı qəhrəmanlıqdır? Kim deyir ona əsir düşüb? Əksinə Sultan Səlim ona ömründə heç bir kəsə göstərmədiyi hörmət, izzət onu bilib sonra geri qaytarır. Yox, elə yalan söhbətdir. Yalan kim deyir onu? Bax görürsən, bax yalan müharibə olub, əgər hörmət edib ya qeyri hörmət o əsir düşüb. Necə əsir düşüb? Bu gülməliş. Əvvəla biz zaman-zaman müşabələrlə, tomrislərlə, filan digarlarla Həcərlərlə fəxr eləmişik ki, kişilərdən ki, elə müstəqillik savaşında Flora xanım bütün kişilərdən öndəydi. Deyirdi ki, onda hara gedirsən, səni onda təqib etdik, padvala sarırdı, bıraxırdı. Onda biz namussuz edirik. Söhbət ondan gedə bilməz, mümkün deyil. Sadəcə olaraq bizim ən böyük faciəmiz hamımızın bizə planlı şəkildə bu müqəddəs, möhtəşəm dünyanın ilk yaranışından başlayan tariximizi təhrif eləyiblər, səhv təqdim eləyiblər və biz də bu ruhda formalaşmışıq. Bir gün öz-özümüzü biabır edirik. Buyurun, Əli müəllim, buyurun. Oktay müəllim, üzr istəyirəm, sizin kitabınızda da var o. Təşkilə Flora xanım, Çaldıran döyüşündən söhbət getmir. Çaldıran döyüşündən sonra da Şah Abbasın özünə qədər Azərbaycan əraziləri, Qarabağların özü, Naxçıvanın özü, Orduva tamamilə neçə dəfə dağıdıldı Osmanlı İmperiyası tərəfindən. Şah İsmailin günahı deyil, bəs Şah İsmailin günahı onda idi. Bəs Şah İsmaildən sonrakı dövrdə Azərbaycan dövlətçiliyinə vurduğu Osmanlı İmperiyasının günahı nə idi? Və yaxud da xeyri nə idi? Nəyə fikirləşib gəlirdi? Təkcə qədim Azərbaycan şəhəri Orduva üç dəfə dağıldı Osmanlı İmperiyası tərəfindən. Qarabağların özü. Deməli, burada belə bir sual yarandı, şəxsiyyətindən danışmaq Şah İsmailin. Şah İsmail dediniz ki, qılıncı ilə hakimiyyətə gəlib. O 13 yaşında hakimiyyətə gəlib. 13 yaşında, 13-14 yaşlarında Şirvanı dediki işğal elədi. 13 yaşında nə qədər də böyük şəxsiyyət olsa buna bir qədər inanmaq, yəni onu əhatə edən adamlar vardı. Yəni, öz qılıncı mı gəldi, yoxsa artıq bu yaranmışdı, bu şəcərə idi gəlirdi? Siz danışırsınız, yoxsa Əbdül müəllim? Mən iki kəlmə deyim. Amma iki kəlmə, buyurun. Bizim ən böyük nöqsanımız odur ki, çatışma cəhətimiz. Öz fikrimizi bildirin. Tarixi şəxsiyyətlərimizdə biz nöqsan axtarırıq. Onların müsbət cəhətlərin qoyuruq bir tərəfə, nöqsan axtarırıq. Nöqsan axtarmır, sual yaranır və sual veririk. İkincisi, Şah İsmail deyirsiniz ki, 13 yaşında gəldi Şirvanı işğal elədi. Şah İsmail Şirvanı işğal eləmir. Şah İsmail, işğal söhbətini qoyun bir kənara. Şah İsmail Azərbaycan torpaqların vahid hakimiyyət altında belə. Aydındır. Şirvanı işğal edir ya yox? Onun tarixçi kimi yanaşır, amma mən bir siyasətçi kimi yanaşıram. Bəli, Şirvan işğal olunub. Niyə görə? Çünki hətta Fərrux Yasər öldürülür. Orada Şah İsmailin müsbət bir cəhətini qeyd eləmək lazımdır. O soruşur ki, onu kim öldürüb? Bir əskər çıxır, deyir, mən öldürmüşəm. Əskərin boynunu vurur ki, şahı şah öldürə bilər, cəda yox. Bilirsiniz, burada bir İslam təkcə mədəniyyət də var. Amma Yassarı, bəli, Şirvanı biz bütün qəbul eləməsək də, tarşır ola bilər qəbul olmaq, amma bunun adı işğaldır. İstər-istəməz, əgər o dövlətlər ərazisi götürülürsə, birləşdirilirsə, buna işğaldan başqa bir, yəni tarix öz adına demək lazımdır. Buyurun. Əvvələ budur ki, Allahla onun peyğəmbərindən başqa hamı qüsurludur. Gəlin, heç kəsə qüsur axtarmayaq, dövrü zamanı nəzərə almaq lazımdır, qoyduq bir tərəfə. İşğal sözündə deyirsiniz, bunu da qoyduq bir tərəfə, eyb yoxdur, belə deyirsiniz. Razılaşırsınız. Yox, təbii ki, elə şey deyirəm, çünki Vahid Azərbaycan dövləti bərpələyir. Vahid Azərbaycan dövləti. Yaxşı, ayə, bəs ona qədər əlimizdə olan qədim Şirvan dövlətçiliyin o ərəfədə başında kim oturmuşdu? Kim idi Fərrux Yasar? Mənşəyə kim idi? Haradan idi? Nə idi? Niyə görə Şah İsmail Xətai məhz ora gəldi? Xeyr, Kəsranı Sasanın nəslinin törəməsi idi, Fars idi, Şirvanda qədim Şirvançı dövləti işğal edib, oturmuşdu onun başında. Müzakirə vaxtı Hüseyin Lələbəy və Qara bəy, Piri bəy deyir ki, ya şeyxim, biz ha tərəfə gedəcəyik, deyir Şirvana, deyir, niyə? Deyir, axı, biz əgər Azərbaycan dövlətini bərpə eləyiriksə, qədim dövlətçiliyimizə Şirvandan, Dərbənddən başlamalıyıq ki, orada Səsani, Kəsranı, zadı, evladı, Fars oturub, orada hakimiyyətli eləyir. Şah İsmail Xətai ona görə gəldi Şirvana. Və ona qədər müraciətləri vardı, məktubları vardı, xahişnamələri vardı ki, xalqı çağırıb döz. Və müharibədən sonra öz şəxsi vasitəsinə orada ölənlərin hamısını dəfn elədi və onların ailəsinə torpaq paylədi və sərə və sərə və oradan getirdi Naxçıvan. Avropa ölkələri, Avropa, Almaniya, İngiltərə, Fransa, tarix boyu bunlar bir-biri ilə təriqət, dini zəmində müharibə aparıblar. Janna d'Arc və başqa çox adamları misal gətirmək olar. Təkcə Şah İsmail Xətai ona görə bizim üçün bugün dahidir ki,
Azərbaycan xalqı keçmişinə bundan sonra 2000 il, 3000 ildə sonra baxsa, Şah İsmailin Azərbaycan xalqının dünya miqyas səviyyəsində yeganə ümum dünya miqyaslı böyük vahid dövlət yaratması bizə kifayətdir. Bax, bununla biz fəxri. Çox sağ olun, çox sağ olun. Təşəkkür edirik. Onlar ikinci bölümlərimizə keçək. Sizə danışın, bizim vaxtımız demək olar ki, bitib. Yox, indi bir şey deyəmiz. Mən axırıncı sualını verəcəm. Çox sağ olun. Yəni, dünyanın dövlətçilik ənənəsi Şah İsmail Xətai yaratdı və bizim adımızla bağlıdır. Şah İsmailin Şirvana qılıncı gəlmişdi. Həmin əraziləri Şeyx Cüneyd gəlmişdi, Qusarda həlak elədilər. Şeyx Heydər gəldi, onu da həlak elədilər və o təriqətə, o ideologiya qulluq eləyirdi Şah İsmail. Arazı da keçəndə birinci atı ilə özün keçdi və müridlərinə dedi, yaxın müridlərinə Lələ Hüseyn başda olmaqla, mən Azərbaycan Azərbaycanı birləşdirməyə gedirəm. Və dedi Lələ Hüseynə ki, əgər yanımdakı başqa müridlər bilsə ki, mən din davası yaparam, məni öldürərlər. Mənim inqilabım yalnız Azərbaycan, bütün Azərbaycan inqilabıdır. Aydındır. Və mahiyyət də bundan ibarətdir. Bəs bu kifayət edir ki, siz onu dahi adlandırırsınız. Azərbaycan dahi sərkərdəsi, dahi şəxsiyyəti. Buyurun, siz nəyə görə adlandırırsınız? Mən sözsüz ki, Şah İsmailı orta əsrlərin analoqu olmayan bir şəxsiyyəti hesab eləyirəm. Bütün dünya üçün. Çünki o bütöv Azərbaycan yarattı. Daha doğrusu Azərbaycan dövlətçiliyin orta əsrlərdə dünyaya tanıttırdı. Türk dünyasında ən böyük imperiyanın əsasını qoydu. Daha doğrusu onun yarattığı dövlətin 2,5 milyon kvadrat kilometr ərazisi var idi. Aydındır. Bunlar hamısı yazılı kitab. Yəni bu belə bütün Azərbaycanın yaratdığı üçün onu siz Azərbaycanın dahi şəxsiyyəti. Mən istərdim. Və istərdim ki Şah İsmail Xətai də gəlin bundan sonra nöqsan axtarmayaq. Çalışaraq. Onu həmişə böyük şəxsiyyətini xatırlayaq. Oktay mənim buyurun. Mən əvvəlki dediyim sözü yenə qayıdıram. Buyurun. Ki tarixi şəxsiyyətləri bu deməli həmişə ziddiyyətlərdə görmək lazımdır. Hər devrin. Siz elə bilirsiniz ki, indiki tarixi şəxsiyyətlər üzüldən sonra. Bəli. Onlar da başqa cür baxacaqlar. Söz, gəlin biraz necə müəyyən dövr keçmək daha yaxşı bir tarixi indiki o qiymət veririk yerə hər iki tərəfə şey eləyə. Hansı tərəf çoxdur? Hansı tərəf daha qiymətlidir? Mən hesab edirəm. Kölgəli tərəflər var Şah İsmailin. O da devrin xüsusiyyətlərindən gəlir. Öz devrinin. Devr çox şeydi. Nəcud deyirlər. O siyasi mühit. Çox gərgin idi o devrdə. Ona görə gəlin yenə də mən deyirəm. Şah İsmaili bizim Azərbaycan türklərinin mən Şah İsmailə fəxr edirəm ki Şah İsmail kimi şəxsiyyət olub da tarixdə. Çox sağ olun. Əbdüməlim buyurun. Mən fəxr edirəm ki mən Şah İsmailin birinci nəsib olub da mənə. Mən yazmışam Şah İsmaili. Buyurun xanım, tamaşaçılardan münasibətini bildirmək istəyən var. İşləyən yoldaşlara öz dərin minnətdarımı bildirəm. Çox sağ olun, tarixi gözəl də bilirsiniz. Çox şey də mən burada öyrəndimsə, rus təbiətli idim deyə dərini o qədər bilmədim. Ancaq mənə elə gəlir ki, Şah İsmail bir şəxsiyyət kimi biz onu qəbul eləyirik. Və bilirsiniz, onun o şəxsiyyəti mən istəyirəm ki, indiki devrimizlə, müasir devrimizlə bağlamaq. Bəs niyə onda bizim öz torpağımız işğal olur? Niyə biz ora baxırıqsa, bu gün də danışırıq ki, onlar bizə nümunədir. Bəs biz ondan nümunə götürməliydik. İllər boyu keçir, amma bu gün bizim vətənimiz dağılır. Ona görə ki, biz öz tariximizi, öz soyumuzu, kökümüzü, mənəviyyatımızı öz balalarımıza düzgün təbliğ eləməmişik. Həmişə öz içimizdə xəyanətkar axtarmışıq. Buyurun, indi siz... Aha. Rus imperiyasının daxilində neçə il əsrə olmuşuq biz? 200 il. Yox, bunun haqqında biz danışdıq. Yox, danışdıq. Yox, danışdıq. Ya hamısını deyək, ya heç nə deməyək. Dediniz. Olmazaq. Bizim xalqımızın o qəhrəmanlıqdan əsgər götürməyiblər. Bu haribələrdə bizim qoşunumuz olmayıbdı. Bütün o şey qırılıb. Ənənələr qırılıb. Bunu nəzərə alın siz.
Yoksa ki tarihe yine de bir gözle bakılır. Buyurun Abdülmelik Bey. Sonuncu bu. Siz neye göre dahi şahsiyetinizi hamısı indiyə qədər mübahisəli məqamları, şiyyəçilik belə gəldi, sünniçilik, Azərbaycan. Bunu qoyduq bir tərəfə. Süpürdük, qoyduq bir tərəfə. Bıraxdıq tarixin və insanların öz elminə, biliginə, vicdanına. Dünya tarixin götürün varaqlayın. Mən Atilla'dan, Matey'dan, Şumer mədəniyyətindən üzü bəri, yəni Bılqamistan, Agatta'dan bəri. İkinci bir elə Şah İsmail Xətai kimi şəxsiyyət tapa bilərsən mi? Dünya poeziyasının fövqündə yanan ana dilli poeziyamız, dilimizi yaratsın. Və bəşəriyyətin yaranış tarixi olan fəlsəfi duyumumuzu yaratsın. Yəni, böyük Nəsimidən, Bakuvidən, Fəzullahdan başlayan böyük fəlsəfi anlamımız vardı ki, biz yaranışdan sonra yox, yaranışa qədər Allahın yanındaydım. Böyük Nəsimi deyəndə ki, məndə çıxar ki, cahan mən bu cahana çıxmazam. Niyə? Çünki o hər ila məkan idi bu. Və ondan 100 il sonra, 150 il sonra Xətai deyirdi ki, yer yoxkən, gök yoxkən biz əzəldən var idik. Çünki göhərin yekdanəsindən. Ondan 40 il sonra Nizami deyirdi ki, mənə manən bir divanə surət bağlamaz güya. Çünki tələk sındırır təsvirin çəkəndən sonra nəqqaşım. Bunlar nə deyirdilər ki? Çək Şah İsmail Xətai qılıncı ilə, dövlətçiliyi ilə xidmət eləmirdi. Şah İsmail Xətai bəşəriyyətin fəlsəfəsinin, yəni ilahi yaranışa qaytarırdı milləti. Onun başında dayanırdı öz qələmin, öz fəlsəfəsi ilə, öz deyimi ilə. Bunu bugün xalq bilmir. Çox sağ olun. Buyurun, buyurun. Fikirlərdən və zövq aldığım fikirlərdən sonra mənim hansısa bir söz deməyə heç ixtiyarım yoxdur. Yəni siz razılaşırsınız. Ancaq yox, bir şey deyim sizə. Mən ümumiyyətlə alternativsiz fikirlərin əleyhinə həmişə olmuşam. Və heç vaxt heç bir fikirlərdə bir dava tapmamışam, axtarmamışam düzünü. Və bir şey var ki, əgər biz bu müasir insanları, yəni epoxamızın 2000 neçə il dövründən birləşdiriksə, onda mən düşünürəm ki, mən irsi keçikdən qorxuram, irsi. Bax, indi siz düşünərsiniz, burada dedilər ki, qadının qoydu, getdi, bütün müharibələrdə olur. Mən irsilikdən qorxuram. Mən qorxuram ki, bu qəhrəmanlıq, Şah İsmailın qəhrəmanlığı bir nümunə kimi götürülməsin. Ancaq desinlər ki, nə vaxtsa Şah İsmail də belə eləyib. Mən o tənədən qorxuram deyə onun taliyinə belə indi yangılayam. Çünki bugün mənim torpağımda müharibə gedir. Bugün qəhrəmanlar lazımdır. Və o tənədən qorxuram. Şah İsmail mən ona görə dahi hesab edirəm ki, birincisi Şah İsmail dünya tarixinə Azərbaycan adında bir dövlətin adını yazdırdı. İkincisi, Azərbaycan dövlətinin bütün sistemini qurdu. Üçüncüsü, Azərbaycan dilini dövlət dili elan elədi. Azərbaycan türkçə, çünki ona qədər istər Ağqoyunlu, istər Qaraqoyunlu dövlətində fars dili ilə bərabər gedirdi. Amma bütün yazışmaları Azərbaycan türk dilinə keçirtdi. Dördüncüsü, Şah İsmail bir ordu yaratdı və milləti özünə qaytardı. Millət özünü dərk elədi. Məhz bugün bizim ona ehtiyacımız var ki, ərazisi işğal olunan bir xalq kimi biz özümüzə qayıtmalıyıq. Və bir şey də qeyd edeyim, burada Xətai sözü ilə bağlı heç bir fikir söylənmədi. Şah İsmail haqqında niyə Xətai məhz kimi təqdim olunur? O təkcə bədii təxəllüs deyil. Onun həyatında özünün qeyd elədiyi kimi bir cədənə səhvi olub ki, o imamın qəbrini axtarıb və həmin qəbri açır. Və bəlalar da ondan sonra onun başına gəlib. Çünki bu şeyx nəslindən idi, bu bunu etməməli idi. Əmir Teymurla bağlı. Bəli, onun qüsuru oldu. Bəli, adında artıq o özünün nöqsanını qeyd eləmişdir. Özünün qeyd eləmişdir. Yəni, kifayət qədər demokratik bir adam. Burada bir sırası var onun. Şah Xətai seyirə çıxdı, açdı Hürrün qəbrini. Var ilahi, əbbiqil ki, tövbəkaram doğrusu. O Hür sərkərdə idi, imam böyüldü. Və Bin Səddin qoşunun başında İmam Hüseynə qarşı gəlmişdi. Qarşı gəlmişdi və dindi ki, İmam Hüseyn də onunla keçdi, vuruşdu, öldü. Bayaq, çox sağ olun, təşəkkür edirik. Gəlin təsəvvür edək ki, bu elə bir mistik seansdır. Biz Şah İsmailin ruhunu çağırdıq bura. Və burada belə bir, mən o sözü gətirmək istəyirdim, sondan burada qeyd olundu ki, top qapıdan, hətta onun kəməri asılıb. Amma sonradan məlum olur ki, bu onun kəməri deyil. Bu onun kəməri deyil. Heç bir şey olmuyor. Ümumiyyətlə, Şah İsmailin oxşarları olur ki, geniş yayılmış bir mövzudur.
Mən bilmirəm. Əgər biz onun ruhunu çağıra bildiksə, o çağırı, o ruhu burada iştirak eləsəydi, o nə deyərdi? Deyərdi ki, mən buyam, yoxsa bu mən deyildim. Onu mən bilmirəm. Bu sual altında qaldı. Sağ olun.